zülmə eğilməyən başı nizədə gəzdirər fələk. Əyalını əsir edib, ətaura düzdürər fələk. Hələ bilirsiniz ki, bu əyyam-ı Fatimədə ağlayanda Fatimə-i Zəhrayı ağlayırlar. Vallahi ağlayanlar Əliyi ağlayırlar, Əlinin məzlumiyyətini ağlayırlar. Xanım qovuşdu haqqın dərgahına, xanım atasının xiffətini çəkirdi, qovuşdu atasına. Vallahi ağlayanlar Əliyi ağlayırlar, məzlumiyyətini ağlayırlar. Ən yaxşı həyat yoldaşı Əli ibn Əbi Talib, vəlilərin seyyidi, vəsilərin ən yaxşısı. Nə deyək bu şəxsin şənindəki buna layiq olsun, söz acizdir. Quran deyib, ənfusəna, ənfusəkum. Mübahilə ayəsində Allah mütəal Əliyini Peyğəmbərin canı kimi qələmə verir. Əbnəna əbnəəkum, Həsən Hüseyn. Nisaəna nisaəkum, xanım Zəhra. Ənfusəna özvüzü gətirin ənfusəkum. Pa. Birbaşa canı Peyğəmbər, birbaşa ruhi Peyğəmbər. Allah gönlünüzə tərif verir Əliyə. Təsəvvür edin. Allah.